Kruiz gözəli seçilən, gözəlliyi ilə rejissorların diqqətini çəkən əməkdar artist Ruhəngiz Musəvi. 1953-cü il aprelin 3-də Bakıda əslən Təbrizdən olan Mir Məhəmməd Əlinin ailəsində doğulur. Məktəb illərində mahnı oxumağa həvəs göstərən Ruhəngiz, Oktay Kazıminin estrada orkestrində həm rəqsə gedir, həm də oranın solisti olur. Daha sonra ifaçılıq fəaliyyətini Dan Ulduzu ansamblında davam etdirir, dövrün tanınmış müğənniləri ilə səhnəni paylaşır. 18 yaşında ilk dəfə dövlət televiziyasında canlı efirə çıxan gənc ifaçı tezliklə məlahətli səsi və gözəlliyi ilə tamaşaçıların qəlbinə yol tapır. Uğurları bir-birinə əvəz edir. Qızıl Payız musiqi müsabiqəsinin laureatı olur. Rəşid Behbudov adına dövlət mahnı teatrına dəvət alır, Almanya'da gənclərin ümumdünya festivalında iştirak edir. 1976-cı ildə isə Azərbaycan gəmisi ilə Aralıq dənizinə 5 aylıq kruizə göndərilir. Azərbaycan mədəniyyətinin təqdim olunduğu bu səfərdə Türkiyədən, İtaliyadan, İspaniyadan, Afrikadan, Ərəb ölkələrindən sənətçilər iştirak edir. Cazibədarlığı ilə həmkarlarından fərqlənən ifaçı səyahət zamanı Miss Kruiz, Miss Azərbaycan seçilir. Türkiyəli müğənni Neco isə məhz onun üçün Yar Saçların Lülə-Lülə mahnısını ifa edir. Müğənninin repertuarında Ramiz Mirişli, Elza İbrahimova, Emin Sabitoğlu, Tofiq Quliyev, Eldar Mansurov, Cavanşir Quliyev kimi bəstəkarların mahnıları yer alır. Ələkdar Tağıyev Gül Biraz mahnısını məhz onun ifa etməsini istəyir. Müğənninin ən populyar mahnısı isə Tofiq Quliyevin Yox Yox məzəli bəstəsidir. Tamaşaçılar Ruhəngiz Musəvini aktrisa kimi də yadda saxlayır, sevirlər. O, şərqlilərə xas gözəl üz cizgiləri ilə həmişə rejissorların diqqətini çəkir. Baladadaşın ilk məhəbbəti filminə çəkilməklə o dövr üçün cəsarətli addım atır, ekrana çimərlik geyimində çıxır. Anası filmdəki bu səhnəyə görə ona və çəkiliş heyətinə bərk əsəbləşir. Bu filmdən sonra rejissor Həsən Səidbəyli onu Nəsimi filmində Şəms roluna çəkmək istəyir. Foto sınaqlardan, məşqlərdən uğurla keçsə də, çalışdığı mahnı teatrının rəhbəri Rəşid Behbudov bu işə razı olmur. Ya get kinoya çəkil, ya da müğənniliyini etdir. Həyat Bizi Sınayır filminə çəkilərkən ilk sevgisi filmdə baş rolu ifa edən aktyor Fikrət Quliyev ilə tanış olur. Aktyor ona dost kimi yanaşdığını deyərək sevgisini cavabsız qoyur. Bir neçə il sonra isə müğənnini taparaq peşman olduğunu, onunla evlənmək istədiyini deyir. Bu dəfə müğənni təklifi qəbul etmir. Günü gündən pərəstişkarları artan Ruhəngiz Musəvi idmançı ilə ailə qurur. Onların Lalə adlı qızları dünyaya gəlir. Amma cütlük 10 il sonra ayrılır. Müğənninin vətəndaş nigahında yaşadığı ikinci həyat yoldaşı isə özündən 12 yaş kiçik olsa da onları bir-birinə dərin hisslər bağlayır. Ancaq bu evlilikdə ayrılıqla bitir. Bu ayrılıqdan sonra sənətçi həyatını nəvəsinə və sənətinə həsr edir. İnsanlar tərəfindən sevildiyi və unudulmadığı üçün özünü xoşbəxt sayır.